qərara çatdırmaqda köməklik edib. Biz Ali Baş Komandan Cənab Prezidentə dəstəyi yox, xalqla birlikdə. Cənab Prezidentimiz Ali Baş Komandan xalqın birliyin yumruğu ilə göstərir. Bizdə qoşulacağın qadınlı kişili. 4 gündən sonra Şuşa şəhər polis şöbəsi köçürülür Şuşa şəhər. Tərtənin borsundur. Şuşa şəhər icra hükumətli hal-hazırda Nərimanov rayonunun ərazisindədir. Hal-hazırda da möhtəşəm bir binada yerləşir. Qarabağ icması da oradadır. Eçəz də oradadır. Polis şöbəncə qəhrəmanlarımız da oturubdur Borsunlu kəndində Şuşaya. Gedirlər bizim Daxili İşlər Nazirinin əməkdaşlarını qüdrətə bağlayacaq. Şuşadan aralanmadılar. Heç olmasa Borsunlu kəndin ortasında, haradasa bir dağın təpəsinin ortasında oturur Şuşa şəhər polis şöbəsi. İcra hakimiyyətdə Bakıda mərkəzi bir ofisdə. Təsəvvür edin, nəsin? Nə olsun? Əhali buradadır. Əhali maşallah olsun. Əhali hara deysən gələcək. Sən get otur de, tərtərin dağına boşunu görəcək. Get otur de, dövlət. O, ek baş. Sən Prezident Ali Baş Komandanın nümayəndəsi Şuşa şəhərində. Gecə oraya oldu. Ama polis şöbəmizin əməkdaşları və başqa rəis, Allah səndən sağ eləsin, rəis mavi, anamıram ha. Görməmişəm, heç xəbərlərdə yoxdur ki, mən onlardan danışıram. Deməliyəm, bizim polis qardaşlarımızın problemi ola bilməz. Xalq bilməlidir, xalqın da dəstə duracaq, inanmır, keşə düzələcək. 4 gündən sonra Şuşa polis şöbəsi köçürülür Şuşa şəhərinə. Hal-hazırda Azərbaycanın şanlı ordusu, qəhrəman övladlarını Şuşa şəhərinə. Şuşa şəhəri də bilirsiniz, ərazisində qurub böyük deyil, yəni biz deyilikdir, amma orada olanda görsən, paa, şuarda də, buludların içində, söhbətə baxacaq mələ. Buludların içində olan Şuşamız hal-hazırda işıqsızdır, işıq yox. İlkin, yəni yollar bağlanılıb, kommunikasiya xətti, yəni işıq xətti, xan kəndindən gəlirmiş, xan kəndindədir.